Hər kəsə salam, Öznet kanalına xoş gəlmişsiniz. Dostlar, bugünkü videoda biz narbaba ilə balansını necə yoxlamaq olarsa o barədə danışacağıq. Bunun üçün ekranda sadəcə olaraq ulduz 777 yığmaq lazımdır. Daha sonra DS, daha sonra 47, DS, YES kodunu yığırsınız və YES düyməsini seçirsiniz. Və yaxud mesaj bölümündə balans sözünü yazırsınız və 77 7-yə göndərirsiniz. 777-yə daha doğrusu. Amma deməli SMS-i göndərəndə balansdan pul çıxılır. Ona görə də siz sadəcə olaraq kodu yığa bilərsiniz. Bu pulsuz olacaqdır və daha sonra sizə balans haqqında məlumat gələcəkdir. Ümid edirəm ki, bu məlumat sizin üçün faydalı oldu. Kanalımıza abunə olmağını unutmayın və özünüzə yaxşı baxın. Növbəti videolarda görüşmək ümidi ilə.